Salam, əziz YouTube kanal izləyiciləri. Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 6-cı mərtəbəsində yeni 3 otaqlı mənzilimiz satışa çıxıb. Ümumi sənəddə 120 kvadratdır, mansard dubleksi var, o ilə bir yerdə 162 kvadrat. Keçən işçi mənzilimizin içərisi ilə tanış edəyim. Gördüyünüz kimi geniş dəhlizi var. Geniş dəhlizi var. Bir yataq otağıdır. Bu eyvanıdır. Geniş eyvanı var. Bu da bir yataq otağıdır, geniş. Üç otaqdan ibarətdir. Geniş mətbəxi var. Bu sanoviz yerdir. Burada geniş öz növbəsində. Bu da geniş salıdır. Bu da dubleks mansardadır. Hündürlüyü 2 metrədir. Qiymət 95.000 AZM olacaq. Buyurub kanala abunə ola bilərsiniz. Zəhmət olmasa. Zəhmətlərinizi gözləyirik, hörmətli müştərilər.